Azərbaycanda isə prezidentliyə namizəd olmaq istəyənlərin sayı 15 olub. Onlardan 7 nəfərin namizədliyi təsdiqlənib, 8 nəfərin namizədliyinin irəli sürülməsinin təsdiq olunması üçün işlər aparılır. Seçicilərin səs vermə yeri və vaxtı barədə məlumatlandırılması üçün bildirişlərin mətni, forması, sayı və hazırlanma qaydası ilə bağlı Mərkəzi Seçki Komitəsi xüsusi sənəd qəbul edib. Səs vermə gününə 40 gün qalana dək bildirişlərin hazırlanması sənəddə öz əksini tapmalıdır. Sənəddə həmçinin seçici və səs verəcəyi məntəqənin ünvanı barədə məlumat da öz əksini tapacaq. Bildirişlərdə səs vermə proseduru ilə bağlı müfəssəl məlumat yerləşdiriləcək. MSK-nın qərarına əsasən 6.524.203 bildiriş müəyyən mətbə üsulu ilə çap olunacaq. MSK sədri Məzahir Pənahov azad edilmiş ərazilərdə səs verəcək vətəndaşlara çatdırılacaq bildirişlərdən də danışdı. Səs vermə seçicinin ilk dəfə səs verməsi məsələsi deyil. Ərazidə ilk dəfə səs verməsi. Ona görə burada hansı formadasa o yazılan söz var, özü o gərək xırda olsun. Xırda olduğu üçün çətin olur da, uzun yazanda Hasan da yazmaq. Amma gərək hansısa bir lozum xarakteri olsun. Bu, qısa yazılmaq olduğuna görə, bu demək fikirləşilməlidir ki, nə cür onu yazaq, qısa olsun, amma eyni zamanda da samballı yazılsın. Rayon qeydiyyatında olan tələbələrin səs verməsi üçün qeydiyyatdan çıxma vəsiqəsi təqdim ediləcək. Xaricdə yaşayan vətəndaşlar isə özlərinə yaxın diplomatik nümayəndəlikdə, Şuşada, Xankəndində də səs vermək istəyənlər var. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov qurumun bugün keçirilən iclasında bildirdi ki, işğal altında olan ərazilərdə yaşamış vətəndaşların səs vermə prosesində çətinliklər mövcud idi və bununla bağlı beynəlxalq təşkilatlara məlumat verilirdi. 2002-ci ildən bəri, biz həmişə vurğulu 2003-cü ildən bəri seçkilərdə heç vaxtı köçkünlərlə, müvəqqəti köçkünlərlə bağlı məsələni bir dənə beynəlxalq qurum vurğulamıyor. Biz deyirik, siz məsələn tez həll eləməlisiniz, seçkinin problemi budur, Avropa Şurasında üzv olmuşuq, indi bizim məsələlər zədir. Ondan sonra demək son neçə seçkidir, 5-dən bəri soruşmuyorlar, 5-dən. Amma indi ki, Qarabağ azad eləmişik, hesab edirəm ki, onu qayıdacaqlar. İndi də əks tərəfinə biz hazır olmalıyıq. Məzahir Pənahov şəxsiyyət vəsiqələrinin etibarlılığı ilə bağlı düzgün izahat verilməsinin vacibliyindən də danışdı. Vurğuladı ki, şəxsiyyət vəsiqələrinin yeni forması təsdiq edilib və orada artıq etibarlılıq müddəti göstərilir.